dəklənməkdədir. Biz kardiologiyanın mümkün ola biləcək və bizim hazırda müasir kardiologiyanın bizə problem yarada biləcək bir çox mövzulardan toxunacağıq və konkret şəkildə hamımızın istifadə edə biləcəyimiz nöqtələri sizə çatdırmağa çalışacağıq. Bugünkü mövzumuz hipertaniyadır və hipertaniya haqqında 10 konkret məqamları sizə açıqlayaraq bu ə, xəstəliyin ə, daha geniş yayılmasının qarşısını almaq və yaxud da müalicəsini daha effektivləməyə çalışacağıq. Bu ə, sizin qarşınızda yerə gəlmişkən, ə, mənim adım Elnur İsayev, mən tibb üzrə fəlsəfə doktoruyam, Azərbaycan Kardiyoloji Cəmiyyətinin idarə heyətinin üzvüyəm. Bizim bugünkü qonağımız isə Azərbaycan Kardiyoloji Cəmiyyətinin sədri müavini professor Elman Ələkbarddır. Salam doktor, necəsiniz? Axşam, sağ olun, yana, doktor. Eee, bugünkü mövzumuz daha çox hipertansiya ilə əlaqədar olduğu üçün sizin illər boyu davam edən praktikanıza çox ehtiyacımız var. Xüsusən də sizin bu təcrübənizdən yararlanmaq istəyirik. Bir neçə sualımız olacaq sizə, daha doğrusu 10 əsas sualımız olacaq və bunlarla əlaqədar sizdən məlumat alsaq və daha xoş olacaq bizim üçün. Təşəkkür edirəm. İlk növbədə keçəcək suallarımıza birinci sualımız, hipertaniyanı ümumiyyətlə niyə müalicə etməliyik? Deməli, hipertaniyanın bir problemi odur ki, müəyyən bir stajı olan hipertaniya. Uzun müddət çəkən hipertaniya istər istəməz çox orqanlarda əsasən damar sistemində ürəyin ürəyin özündə e, hardasa geri qayıtmayan dönmən bir dəyişikliyəminə gətir. E, Böylərlə də müəyyən dəyişikliyəminə gətirir. Atroskri olsun şərait yaradır və bununla hələ-gəli olaraq Britaniya özü e, müstəqil olaraq ürəyin ismim xəstəliyi və beyin e, ürək damar hadisələrinin beyin damar hadisələrinin bir risk faktorudur. Yəni üzr işte, istəyirəm mən nəyə görə bu sual verdim. Əslində biraz sadə sual kimi çıxdı. Hı -hı. Həni hipertənniyaya müalicə etməliyik. E, xəstələr arasında çox geniş yayılmış bir fikir var ki, mənim təzyiqim 150-də 160-dır, amma mən buna alışmışam. Mən niyə özümü müalicə eləyim ki? Buna fikriniz nədir? Yəni, yəni çox vaxt xəstələr elə uzun müddətlə Sovet vaxtından biz bunu eşidirik ki, işlək təzyiq, rabochiy davleniye belə bir söz eşidirük. Amma əlbəttə ki, biz, bununla əsasən son vaxtlar, son tövsiyələrə uyğun olaraq heç razılaşa bilmirik. Çünki xəstə tərəfdən qəbul olunmuş təzyiqdir. Xəstə onu qəbul edir çünki özün rahat hiss elir, amma bu təzyiq həkim tərəfdən qəbul olunmur. Çünki həkimlər bilir ki, təzyiq 140-dan aşağı olmalıdır. Və bu zaman ola bilər ki, biz təzyiqi 140-dan -90 90-dan aşağı salaraq xəstədə hardasa bir az narahatlıq əmələ gəlir. Əsasən təzyiqi öncə yuxarı olan yaşlı adamlarda müəyyən bir e, yan təsirlər olur. Onda həmin e, o, xəstə ilə elə bil bir razılaşmaqla biz hansısa müddətdə onun təzyiqin normada nisbətən yuxarıda saxlaya bilərək ki, yan təsiri e, çox olmasın və uyğunlaşaraq xəstə biz yenə də məqsəd qoymuşuq və hədəf səviyyəsinə, yəni 140-90-a aşağı çatdırmalı və xəstələr də bunu bilməlidir ki, rahat təzyiq, ürəyə yükləməyən, damarları yükləməyən təzyiq, böyrəklərə ziyan verməyən təzyiq 140-90-a aşağı olmalıdır. Qalan işlək təzyiq əlbəttə ki, eee simptomsuz da olsa, o problemlərin tədiyəcisi yaradır. Yəni ümumiləşdirsək biz deyə bilərik ki, heç bir vəziyyətlə 140/90 olan təzyiq qəbul edilməməkdədir. Bəli. Bunu hiss eləsəniz də, hiss eləməsəniz də bu müalicə olunmalıdır. Bəli, bəli, bəli. Bunun əsas məqsədi gələcəkdə keçiriləcəyiniz e, selebrovaskulyar hadisələrin və eyni zamanda ürək-qan damar xəstələrinin qarşısının alınması və profilaktik riskin azaldılmasıdır. Bəli, belə. Çox sağ olun. E, Yaxşı, hipertaniyaya müalicəsi ilə razılaşdıq və onu müalicə etməliyik. Bəs bu müalicə siklində biz nələrə diqqət etməliyik? Hər gün dərman içilməsi və yoxda içilməməsi kimi bir şey xəstələr arasında yenə də çox müzakirə olunan bir şeydir ki, təzyiqim yüksələndə içirəm, yüksəlməyəndə içmirəm. Bu buna münasibətiniz. Ümumiyyətlə əylə doktor təzyiq hər təzyiq olanı biz hipertaniya xəstəliyi kimi qəbul etmirik. Yalnız bunun üçün e, heç olmasa 3 e, ölçüdən, əgər həftədə bir dəfə təciz ölçülsə, 3 ölçüdən, yəni xəstə tam stabil, heç bir əsəb gərginliyi olmayan, yorğunluğu olmayan, stabil vəziyyətdə 3 ölçüdən ikisində 140-90-dan yuxarıdsa, yaxud e, e, ay ərzində 3 dəfə 140-90-dan -də yuxarısa bu artıq e, hipertoniya xəstəliyi kimi qəbul olunur və bunun müalicəsi mütləq sistematik olaraq daimi dərman atılmaqla keçməlidir. Amma epizodlarda bəzi xəstələrdə müəyyən epizodlarda təcili qalxır. Onda biz o epizodik dərman atmağın ya epizodik hansı sakitləşdirici atmaqla məsələni həll etmək olar sonra da uzun müddət görsək hemin şəxsdə təcili olmur. Yəni bu hansısa nəyəsə giper gipertenziya bir sindrom kimi gedir. Bu xəstələr hipotensiya, qipir, hipotaniya, xəstəlik kimi qəbul olunmur. Yəni məsələn mən fiziki e, idmanla məşğul olanda da mənim təzyiqim yüksəlir və e, sakitdəşəndə isə normal o, yəni bazal təzyiqim əgər yaxşıdırsa, yəni 120-80-dursa, bu mən təzyiq asistensiyası mənasına gəlir. Elədir, elədir. Əgər siz e, fiziki e, dinamik hərəkət edirsinizsə, yaxud statik edirsinizsə, mütləq təzyiq qalxmalıdır. Bu, bu hər bir bədənin hər bir e, fizyoloji bir reaksiya kimi sayılır, bu normal haldır. Əksinə burada təzyiq qalxmırsa, bu hər hansı müəyyən bir problemlər haqqında xəbər verir. Yəni ümumiləşdirsək, bizim məqsədimiz bazal e, təzyiq yüksəklikliyinin müalicəsidir. Yəni bəli, hər hansı bir kənar bəli, təsir olmadan olan bəli. bazal təzyiqimiz 140-dan yuxarıdırsa, e, daha aqressiv müalicəyə məhəl olmalıyıq. Çox sağ olun. Bəli, bəli. Bəs burada 24 saatlıq arterial təzyiq kontrolunun yeri nədir? Yəni bu monitoringdir, holterdir, belə şeylər nə ilə qədər bir az məlumat. Təəssüflər olsun ki, hər zaman xəstə həkimə müraciət edərək biz onun təzyiqin ola bilər ki, aşkar etmək. Çünki günün hansısa vaxtı, hansısa səbəbdən təzyiq yuxarı olur və ya evdə təzyiq nisbətən yuxarı olur ə ofis təzyiqi normal olur. Bunun üçün əlbəttə ki, nisbətən sadə usul 2 saatdan bir xəstənin özü tərəfindən təzyiqi ölçmək və bu barədə müalicə həkiminə məlumat vermək, amma onun daha düzgün demək Düşmək, e, yanaşması e, mütləq təzyiqin monitorlanması aparılsın. On da e, müəyyən qaydaları var. E, hardasa bəzi e, vaxt yarım saatdan bir gündüz qoyulur, 1 saatdan bir gecə qoyulur və gecə təzyiqi də yoxlanılır, gündüz təzyiqi yoxlanılır və bununla biz seçilmiş bir siliktib bir e, vəziyyətdə olaraq təzyiq qiymətləndiririk ki, bu təzyiq hansı vaxt olur və nə problemlər yarada bilər. Yəni bir risk faktını hardasa biz özümüz üçün və xəstə üçün e, aydın aydınlaşdırırıq və lazım olan tədbir görürük. Məsələn, əh xəstələr həkimə müraciət edəyən zaman, kardiologa müraciət edəyən zaman, daha çox müayinə şəraitindən, müayinə xanası şəraitində olan müayinələrdə təzyiqlər çox çox su yüksək olur. Yəni xəstəxanada olarkən ölçülən təzyiqlər buna bəzən bu ağ ah, xəlat hipertaniyası da deyilir. Bu birbaşa da əhəmiyyətli bir mövzudur və bununla əlaqədar nə eləməliyik ki, biz bu yanlış ə, ölçümlərdən biraz daha uzaqturaq. Yəni hansı tərəfə yönənərək Ya yani, nə son 2 ildə, yəni səhv etmirəmsə, Parisdə keçirilən konqresdə buna çox fikir verildi ki, bu o qədər də belə bir tam ziyansız bir şey deyil. Yəni ki, ağ xalat kipertoniyası özü bir göstəricidir ki, bu xəstədə qipirtoniya keçmə riski yüksəkdir. Yəni o xəstə, o belə xəstələrin əlbəttə ki, arterial təziq monitorlanması daha sıx aparılmalıdır və yoxlanmalıdır. Doğrudan da bu təmiz axalad ki hipertansiyasıdır və ə, evdə hansısa bir vəziyyətlə əlaqəli olaraq orada da evdə səratində ola bilər təciz qalxsın. Və ona da müəyyən bir müalicə usulları istifadə edirik. Əsasən burada ə, birinci duzun az istifadəsi Hı -hı. Bu, vacibdir və hansısa sakit edici istirahətə çox fikir verilir. Təmiz havada istirahətə çox fikir verilir və vaxta-vaxtına e, biz ona e, məzuniyyət deyirik, yəni məzuniyyətə getmək imkan varsa respublikadakı alarda istirahət etmək, ya yəni şəraiti dəyişmək belə vəziyyətdə görsən ki, stabil təcrübəni saxlamaq olur. Amma qayğı bu qəssərlə alışqın qayığı güclü olmalıdır. Yəni əslində yaxşı mövzuyə toxundunuz. Yəni bu həyat tərzi dəyişikliyi, yəni hipertaniyanın e, müalicəsinin ilk e, pilləsi deyək, həyat tərz dəyişikliyi. E, Bunlarla əlaqədar e, təbii ki, pandemiya dövründə hərəkətlilik e, məhduddur. Bununla əlaqədar xəstələr nə edə bilər? Yəni belə hələ ki farmakoloji olmadan təzyiqimizi necə nəzarətə ala bilərik? Bu ilk növbədə bərizə fikir vermək lazımdır. Çünki əgər hərəkətsizlik varsa, ağır çəki var, ağır çəki var, Qibraltar üçün şərait var. Deməli burada Pəhrizov fikir verməyəndir ki, əgər hərəkətsizlik varsa, demə nə isə yeməyi də bir azalmalıdır ki və ev şəraitində müəyyən hərəkətlər, indiman hərəkətləri nəsə etməli lazımdır ki çəki artmasın. 1-ci növbədə duza fikir verməlidir. Çünki duzun miqdarı 2 dəfə demək az olmalıdır. Əgər biz 5 qram men əlavə duz dinən ki, yəni hansı qidaya dəravə olunur. 5 qramsı 2 qram yarımından 2 dəfə az istifadə olunur. O cün adətən kifayət eləyir ki, əgər normal qida hazırlanıbsa, əlavə duz qabı stola qoyulmasın. Yəni duz əlavə istifadə olunmasın. O ki qaldı müəyyən xəstələr deyir, mən deyir, müəyyən şorablar hazırladım, elədim, nə var? Mən deyirəm, mən icazə verəm. Barmağını vurub dilə və tamam bel qırdardı getirdi. Yemə lazım deyil. Yaxşı, çox sağ olun. <laughs> Həyat tərzi dəyişikliyi ilə bağlı da danışdıq gecə məsələsinə gələk. Yəni az əvvəl dediniz ki, bu xəstələrin yuxu şəraiti çox stabil olmalıdır, dincəlməlidirilər və artıq məzuniyyətə getməlidirlər. Bəzi xəstələrimiz gecə təzyiqlərindən şikayətçidirlər. Yəni doktor mənim gün ərizində təzyiq normal olur, ölçürəm, amma gecə təzyiqim yüksəlir və özümü pis hiss elirəm. Buna münasibətiniz necədir? Yəni biraz daha patofizioloji danışsaq. Demək, e, normada biz bilir ki, dorbada e, təzyiq bir e, 10-20 faiz aşağı düşməli, 20 faizə qədər e, gündüz əbaxanda aşağı ola bilər. Hə, biz buna naid deyib bir deyirik. Yəni bəzi vaxtda o e, arısa 10 faizə qədər o faiz aşağı non deyir. Yəni aşağı enməyi bu normal haldır. Əlbəttə ki, çox ə, çox düşmə, yeni faizdan çox aşağı düşərsə, əlbəttə ki, əsas həyati vacib orqanların perfuziyası pozulur. Bu zəiflikə gəlir. Hı hı. Yaşlı adamlarda həddən, ə, isinmək insultasiyə şərait yaranılır. Hı hı. Sonra, ə, ürək infarktı üçün şərait yarandır. Və əsasən, ə, bir şey deyim ki, ə, o o həmin bu vəziyyət Belə adamlarda olur ki, onlarda skratik dəyişikliklər artıq var. Belə atroskratik dəyişikliklər varsa, təziqin də aşağı enməyi bu şəraiti yarada bilər. Amma var, gecə təziqin yüksəlməsi, yəni buna biz overdip deyirik, yəni yüksəlmə nəticəsində ayrı problemlər çıxır ortaya. Birincisi nə yarada bilər bunu? yoxsuzluğun özü də onu yarada bilər. Amma əsasən e, hipoksiya. <laughs> yəni o xəstənin yatdığı bir yer yaxşı ventilyasiya olmursa, ya ola bilər şərait yoxdur, sıx yerdə yatır. Yəni oksigen çatmamazlıığı <laughs> varsa, bu hal baş verə bilər. Olur, hə. <laughs> Qaldı e, həmçinin xəstənin vidinə baxanda birinci e, onun o nisbətən belə hipostenik tip olması bu boynunun qısa olması birinci nə yaradır bizə sual. Gecə yatanda xorulursunuzmu? <laughs> deyir bəli. Tənəffüsüz gecə dayanır deyir o bilmirəm. Soruşursan yanındakından. Deyir bəli bəli doktor olur. Bu nədir? Bu gecə apno idi. Əlbəttə ki gecə apno. O da ə, beyin hipoksiyası yaradır və daimi neçə dəfə, bəlkə 100 dəfə gecə bu hipoksiyaya oynar onun beyni istirahət etmir. Əlbəttə ki, bu ge gecə təzyiqin yüksək olması üçün və onun qaratrı fəsalları üçün bir şərait yaradır. Yəni, Buna da çox diqqətlə yanaşmaq lazımdır. Patofizioloji danışsaq, yəni apnoyelər e, beyini oyaq saxlayır. Oyaq saxladığı üçün neyrohormonlar daha çox ifraz olunur. Yəni norepinefrin, oxda drənin tipli hormonlar və bunlar isə daim olaraq təzyiqin yüksək olmağını təmin edirlər. Belə o rganizm biraz da şok vəziyyətində qalmış kimi olur. Bu isə sonradan atreskleroz və digər İzləyirik. və dərman da növbə doktor istifadə edirsə bu adam giyotenziv dərman istifadə edirsə görəsən gecə həmin dərman təzyiqi onunca saxlaya bilmir. Mhm. Aydın da çox sağ olun buna görə və ə, ə, biraz daha əlavə eləmək ə, adına deyə bilərəm ki, əgər xəstələr ə, doğrudan da gecələr təzyiq yüksək xəstələridirsə və təzyiqi dəyişməyən belə olsa xəstələrdir, biz bunlara qarşı daha agressiv olmalıyıq. Xənimedikamentoz müalicə nöqtəyə nəzərdə və xüsusən də həni, ambulator təzyiqlərin yoxlanılmasını, 24 saatlıq yoxlanmasını daha çox istifadə etməliyik. Hə. Bu ə, deməkdirmi ki, bizim ə, toplumda belə cəmiyyətdə ə, bəlkə də təzyiq xəstəsi olan, amma özləri hələ bunu bilməyən insanlar var. Yəni o ə, hipertaniya diaqnozu qoyulmamış geniş bir hə. kütləmiz var deməli. Hə. Təəssüf ki, çoxdur. Çoxdur ee ikinä verdik ki hər 2 saattedən bir təzyiqi ölçən adam və onu nəzarət edən də azdı qalmışdı bu monitorlanma keçsin. Yəni bu barədə təzyiqin müəyyən hissəsi və bu hissə azdır lap çox hissəsi hardası gizlin keçir. Hı. Gizlin keçir. Bunu aşkar eləmək üçün əlbəttə ki elə həkimə müraciət edərək həkim əgər deyir ki sən İki saatte bir tezgü ölç. Gece istiysen ya kimse tezgü hiç olmasa ölçsün. Bir fikir emele gelir. Fikir emele gelerek lazım olan rasyonal bir adekvat muhalice yazılandan sonra bu mesele həll olunur. Sadəcə olur, müraciət edərkən həkim istiqamətləndirir ki, bu gizli tezgü necə eşkar eləmək, eşkar olsun. Çox sağ olun. Eee gəlin biraz farmakoloji müalicə tərəfə. Eee az əvvəl dedik, yəni beynin oyaq qalması və neyrohumonal proseslər. Bilirik ki, e, hal-hazırda tibbin də qeyb ol elədiyi kimi, əlimizdə olan bəzi farmakoloji qrup dərnan maddələri var ki, Onları biz təcili müalicəsində istifadə edə bilirik və bunların ə, öndə gedəni və yoxdanam ona terapiya olaraq ilk göstərişəni, klaspir olaraq göstəriş olanları angiotenzin çevirici ferment inhibitorlarıdır. Ə, bunların istifadəsi ilə əlaqədə nə deyə bilərsiniz? Nə dərəcədə geniş yayılıb və ə, məsələn bu nöqtəyə nəzərdən effektiv olan ə, bir ə, yolumuz var mı bu dərman maddələrindən istifadəsi ilə əlaqədə? Bu əlbəttə ki bu angiotenzin çevirici dərmanlar Nəmayə 70-ci illərdən faktiki olaraq 50 ilə yaxındır. E, var, amma ki 80-ci illərdən başlayaraq çox geniş yazılıb, yayılıb. İndi də daha geniş yayılıb. və güvənilidir, Bə, yəni. Belə güvənilidir çünki orada nə problemlər həll olunur. Mən həmişə şey, xəstələr deyirəm ki, sizin təzyiqin aşağı enməsi bu az bir gün yuxarı istəsidir, amma bu dərmanların əsas təsiri azilverqin aşağı istəsidir. Yəni 90% Bu angiotensin çevirici filmin blokadası Hı -hı. bir növbədə onunla da ə, aldosteronun özünün əmələ gəlməsini qavağır ki, hansı ki müəyyən problemlər yaranır istir, ürək hipertrofiyası, ateroskleroz, infarkt və s. və s. Siz ona görə bu dərmanlar gündəlik atılır. Bir xüsusiyyəti var ki, ə, normal təzyiqi demək olar ki, aşağı salmır Hı -hı. əgər hipertoniktirsə xəstə. Yəni bir e, bərabərlik yaranır. Elə deyə bilər ki, ağıllı dərmanlardır. Bəli. Uh -huh. Yəni elə bir bərabərlik yaranır ki, təciz aşağı düşdikcə dərmanın təsiri zəifləyir. Uh -huh. Onunla da e, xəstə 120-70 ilə dərmandır, rahat 120-70-dən də yaşayır və qorxsuz atır. Bəzi xəstələr ehtiyat edir. E, o, görür, ki, atmır, təcizi yaxşı da atmır. Bu böyük bir e, səhvdir dərman gündəliyi qatmalıdır. Çünki proqnoza müsbət təsir göstərir, CHF kimitir və proqnoza müsbət təsir etdiyi üçün ömrü uzadan dərmanlardır, həyatın keyfiyyətini artıran dərmanlardır və hipertaniya müalicəsində demək olar ki necə var idi indi də əsas dərmanları hesab edə bilərik. Yəni olunacaq. bir növ əgər biz dərmanları yenə yəni, ACE inhibitorlarını hər gün atmayan xəstələr nöqteyi-nəzərindən danışsaq, onlarda hər gün atılan xəstədə neyrohumonal proseslər də nəzarət altında olur ama atılmayanda bir gün həftədə bir dəfə, fiziki 2 dəfə yaxda 3 dəfə atarsa, o zaman ne hormonal problemlər də düzensiz tarazlığı pozulmuş şəkildə olduğu üçün piklər çox olur. Yəni təzyiq də çox-çox yüksəlir. Bəli. Bəli. Və toxunmaq istədiyim nöqtələrdən biri budur ki, xəstələrin çoxusu təzyiqi yüksələndə dərman içməyə başlayırlar. Elədir. Buna şərh istəyirəm, yəni. Mən mən deyirəm ki, inhibitor bu ACE inhibitorunda ikinci təsir var. Birinci təsir hardasa damar genişləndirici təsir var. Onu xəstə istifadə edir epizod kimi salmaq üçün təcili. İndi nə dərəcədə ona qanədir, amma əsas neyroqumaral siya, yəni ras renin angiotensin aldandan sonra sistemin bəka edəlmək günləri yatılmalıdır. O günləri atmayan xəstə ki, hansı ki, epizod kimi addır, o ikinci təsir və əsas təsirə elə başlamır. O elə qalır kölgədə və xəstə hardasa gəlir ki, narahatdır, bu dərman məndə heç kömək eləmir. Oradan sonra yoxlayanda görsən ki, o dərmanı bu heç e, normal şəkildə atmayıb. Onu adi bir ranatin kimi istifadə edib. Əlbəttə ki, o təsiri, o cür təsir də ola bilər ki, zəif olsun, yəni o zaman. Yəni bax buna belə baxıram ki, bu dərmanlara gündəlik atılmalı və ciddi baxılmalıdır. Çox sağ olun. Keçək biraz daha galiz mövzulara. Məsələn, Hı -hı. əgər xəstə gəlib xəstə xəstəliyi ilə əlaqədar məlumatlıdır. Dərman maddələrini içir, amma kifayət eləmir. Yəni e, monoterapiya şəklində olan e, ACE inhibitorları, deyək ki, ramiprilin istifadəsi çox effektivdir, buna başa düşürük, amma bu 2-ci e, tip hipertaniyaya xəstəsidir. Yəni belə deyək, daha ağır e, mərhələli bir hipertaniya xəstəsidir. Bu zaman nə tövsiyə edirsiniz və hansı e, şəxsi təcrübənizdən seçiminiz nə olacaq? Təbii ki, bu hamsı e, bizim üçün çox maraqlıdır ə misranı apf inhibitorlarının əgər ramiprilan söhbət gedirsə, əlbəttə ki, ramiprilin prognozə təsiri çox gözəldir. Amma ürək çatmamamızın çox gözəl təsiridir, amma müəyyən ki, Britaniyada ola bilər ki, tam istədiyimiz hədəf səviyyəsinə çatmamamız üçün orada hansı dərmanı əsasən indi ə, bizdə xartil amlo dərmanı var respublika da yəni amlodipinlə bir yerdə ikili təsir. Yəni amlodipin periferik e, damarları genişləndirir, periferik təsirli demək olar. E, tə, təziq dərmandır. Amma e, xarçeldəki bütün renin-angiotensin-aldosteron sistemini blokad edərək burada biz e, ikili təsir alırıq Hı? və həm xəstənin proqnozu yaxşılaşdır, həm də təziqi e, kontrol edib, yəni həssə bir lazım olan səviyyədə saxlaya bilirik. Yəni idarə edə bilərik. E, e, kombinativ müalicənin üstünlüklərindən biri də kombinativ müalicənin tərkib hissəsi olan dərmanların yan təsirlərinin azaldılmasıdır. E, bu nöqteyə nəzərdən, məsələn, Ramipril və Olodipin kombinasiyasının üstünlükləri haqqında danışa bilərsinizmi? Yəni çünki ayrı-ayrılıqda bir çox xəstələr Olodipinin yan təsirindən kifayət qədər şikayətçidir. Bəli, nü tibbi olarkey 1.15 faiz xəstələrdə amlodipin aşağı ətraflarda şiş verir. Burada dorcadan aslı olan da bir vəziyyət var. Çünki biz onu məcburiət qarşılanqara 10 mg verəndə bu problemlər daha artır. Amma, eee, er, hansısısa acefinin bir tərəfindən bir yerdə gedəndə, şəxslər amiprilla bir yerdə olanda bu acefinin bir tərəfin özü dünyanın angiotensin aldosteron sistemini təsir etdiyi üçün hardasa abla cipin yan təsirinin tam Hı -hı. olmasa da azalır. Və bu müsbət xal sayılır. Əlbəttə ki, burada bir e, az da olsa sidik qovucu da olanda o təsir daha azalır. Amma niyə bu kombinasiya olunmuş müalicə lazımdır? Çünki necə arterial hipertaniya özü e, çox geniş patogenetik bir xəstəlik olduğu üçün Hı -hı. əlbəttə ki, onun müalicəsində də geniş hər bir patogenetik nöqtələrə təsir edən dərman olması ondan daha üstündür. Və bu dərman maddələrinin məsələn kombinativ müalicənin üstünlüklərindən biri gündə cəmişi bir dəfə qəbul olunmasıdır. Araq... Rahatlıqdır. Çünki xəstə ə, uzun müddət atdığı üçün daha doz düz doğru düzük ömürlük dərman atdığı üçün o istəyir ki bütün vaxtı getməsin dərman atmağa. Ona görə bir dərman ataraq özü də əksəriyyət vaxtı 24 saat təsir edən dərmanlardır. Ataraq görsən ki, rahat olur. İndi ayrı problem də olsa bir belə atanda, ayrı problemə görə də bir də atırsa, görsən ki, 5-6 dərman həvizin 2-3 dərmanla demək xəstə yaşayır. Bu daha onu dərmana bağlılığını artırır əlbəttə həyəcə çıxmaq istəyirəm. E, xalqımız haqqında danışaq. Yəni ümumiyyətlə bizim xalqımız nə dərəcədə bu hipertaniyayla əlaqədar e, məlumatlıdır mı deyək və ya hətta e, müalicəsinin ciddiliyini necə anlayabilirlər mi, eliyə bilərlər mi? Sizin praktikanız nə deyir bu barədə? E, birincisi bu kurs boyunca söhbəti tədricən ha, çox hallarda mövcuddur. Hə. Çünki vaxt var idi, bu kurs müalicəsi bizi çox yorurdu. Çünki İndi də var o, anladmaq üçün ki, yəni bu arterial təzyiq hipertoniya, bu quş malısı yoxdur. Hı -hı. E, bu elə bir yağış yağanda bir e, e, zənnəni çətir. Bəli. Bir çətir tutmusan başının üstündə, yağış yağır, sən qurusan, ki, çətiri bağladın, istəyəcəksən. Yəni bilmək lazımdır ki, bu yağış da hipertaniyə həmişə şey yağır hansan yəni, daimi dərmanı atmalısan. Kurs müalicəsi söhbəti, yəni ə, kənarda qoymalısan. Etibarə fikirləşmək olmaz. Amma təzəyin dediyim kimi istədiyimiz səviyyəyə çatdırmaq, yəni hədəf səviyyəsinə burada müəyyən problemlər yaradır. Çünki xəstələr zəng elir, ya şikayət edir ki, mən normal idim, amma indi mən zəiflik hiss edirəm, qabaqki kimi deyiləm. Başım çönülür, dan gecələnir, hər cür-bəcür anlaşıdırmaq ol, başa salmaq lazımdır. Gəlin yəni, belə hallar müvəqqətidir. Çünki o xəstə ki, Hasansa özün rahat hiss edirdi nisbətən yüksək təzyiqdə. Bir müddətdən sonra həmen təzyiq xəcanəyə gedir, "Mənim başım ağrı, qaba çağırmırdı. İndi deyirəm ki, ha, hə, indi bu siz normal təzyiqə qayıtmısınız. İndi siz normal yüksək təzyiqə normal reaksiya verirsiz. Bax bu bizə lazım olan aldır. Yəni bu barədə bir az çətinliklər əlbəttə ki olur ki, xəstə başa salanaq. Uyumludumu saniyə... xalqımız? Hə? Uyumludumu xalqımız? Uyumludur, yana? bəli, bəli. Yəni həkimin nəzar nəzarəti ben, ilə ə... bir hə, əlbəttə ki, gələk e, söhbət eləməyə vaxt tapaq. Bizdə indi elə bir problemdir ki, vaxt tapa bilmirik. Amma Hı -hı. Ə, xəstəyə vaxt tapaq lazımdır, söhbət eləmək lazımdır və inandırmaq lazımdır ki, bu belədir və bu bütün dünyada qəbul olunmuş bir sistemdir və həm Azərbaycan oriyenteləməlidir. Onda doğrudan da hər şey yaxşı olar. Xəstələr arasında geniş yayılmış mövzulardan biri də odur ki, onlar ətrafda olan xəstələrin müalicəsinə çox diqqət eləyirlər. Yəni qonşunun, dayının bibinin və yaxud da bacının ona kömək elədi məndə ikinci məsələsi var bunu biraz daha geniş aça bilərsinizmi? Yəni hər bir xəstəyə müvafiq yanaşma olmalıdır yoxsa ilə hamı içsə bunlar. Əlbəttə ki hərənin öz dərmanı var. Çünki heç onda çəkimə də getmək lazım deyil. Atırsan interneti. Heç qohum uqyanara qo kimsə nəsə yazdı tətilə at. Bəli, bəli. O ondan sonra müəyyən problemləri çıxır ortaya. Yəni müraciət edəndə həkim baxır birincisi təzəyin stabilliyinin, yələbilliyinin, yəni oynamağın qeyd eləyir. Hardası təzəyin yuxarı qalxmaq epizodlarında, eee, hardası beyin problemləri varsa, beyin qidalanma problemi varsa və yaxud dərmanı atmağa riayət etmirsə, sonra təzəyin neçə stajı var, buna gəzələsindən zədələnmə verib ya, yox. Bunlar hamısının nəzərə alaraq və əsasən risk faktorunun Nə dərəcə riski yuxarıdır, onu elə dərman yazır ki, yəni o həm risk faktorlarını təsir etsin, həm də xəstəliyin müddətini nəzərə alaraq dərman yazır. Yoxsa bir dərmanı tezə başlayan təziqdə verdiyin dərmanı əlbəttə ki, ağır xəstəyə verə bilməzsən, ona kömək etməyəcək. Ağırdakını tezə başlayanə versən bir dəvərə küsəcək həkimlə deyəcək <laughs> bu. Yəni çox pis hal azdı. Yəni bu belədir. Yəni xəstələrin bilmədiyi bir çox məqamlar var ki, var, yəni və və həkimlər və və və. bunu bilir və xəstəni düzgün yönləndirmək nöqteyləsindən xəstələrin təhsili ilə də məşğul olmaq lazımdır ki, elədir. Yəni ələdi. E çox informasiya lap içində yaşayırı hal hazırdır. Hər tərəfdən informasiya gəlir və e düzgünü seçmək çox çətindir. Bu nöqtəyə nəzərdən də bu işi doğrudan da bacaranlara müraciət etmək lazımdır ki, çıxış yol olsun. Çünki yenə də de deyirəm, e, bizim e, e, həmişə imkanımız olmur ki, istəyir, qəzetlərdə e, istə, televiziyonda, radioda o dərəcədə hamını bütün millətə çatdıraraq təhsilin artıra. Amma əgər xəstə, xəstənin adamı kimsə gəlibsə, heç olmasa bir 5 dəqiqə təhsilinlə məşq olub nəyi söykətmək lazımdır. Olsun da xəstə tez-tez gələcək. Hər dəfə bel 3 dəqiqə, 5 dəqiqə təhsilin arxasında, o da gedib, kimi isə təhsilin arxasında o nöqtəyə nəzərdən bu gün nəticələr almaq olur. Hə, çox sağ olun. Eee Biraz daha dərman qəbulu ilə bir neçə sual verəcəm sizə. Məsələn, bir çox xəstələr sual verirlər ki, dərmanı nə vaxt içim? Yeməkdən əvvəlmi içim, yeməkdən sonra mı içim? Günün hansı saatında qəbul edəsəm daha düzgün olar? Bununla əlaqədar biraz fikrinizi deyə bilərsinizmi? Yəni demək olmaz ki, burada böyük bir problem var. Əsas odur ki, xəstə mütəmadi olaraq əgər 24 saatlıq dərmandırsa, vaxtında atsın. Bu gün səhər atıbsa, bu axşam atın, bir gün yatdan çıxın yox. Gündəni yatsın və deyilən saatda atsın. Deyim ki, çox belə böyük bir fərq eləyir ki, sən axşam atsan və səhər atırsan, sadəcə olaraq müəyyən dərmanlar, əgər tərkibində sidik qolsu varsa, onu səhər, əgər mədə üçün problem yoxdursa, səhər açqarında da tapa bilər, yaxşı bir effekt alınır. Amma dərdişə çevirmək. Hə, həm də öyrəşir, səhər elə dərmanı qoyur yanna ilə yuxudan doğanda birinci atır. Yəni yatdan çıxmadı. Müəyyən dərmanlar var, həmin o amlodipin tərkibli dərmanları. Axşam məsələn atanda burada bir az ayaqlarda şiş vermə hesab olunur ki, səhər atanda sonra fiziki aktivliyin nəticəsində o qədər şiş vermir. Nəinki yatmağından qabaq atanda. Amma yenə də dem, bu da prinsipal deyil. Əsas odur ki, yeməkdən də, eee, ola bilər ac qarnı ata bilmədin sonra yemək yüdün, atmanı yox. Dərman atmaq lazımdır və çox gözəl nəticə verəcək əgər adekvat dərman atarsan. Eee, çox-çox vacib mövzulardan biri bizim əsasən əhalimizin kişi hissəsini əhatə edən spiritli içkilər məsələsidir. Yəni bunlarla dərmanların uyuşması ümumiyyətlə, yəni həkim fikri ə e, spiritli içkilərə qalsa spiritli, ümumiyyətlə e, elə bir şey yoxdur ki, yəni dərman sən e, atsən və içki içsən o e, dərmanın təsiri olmayacaq və ya dərman çox güclü təsir olacaq, amma içkinin normasını bilərək. Əgər biz normadan aşırıqsa, orada çox problemlər çıxa bilər. Çünki içən adamda alkoqol demen neuropatiya olur Hı -hı. və bu adamlarda ortostatik hipotensiya çox olur. Şəkərlə cəvətlə xəstə biz artıq içsə onda da demək bon, şəkər neropatiyası olduğu üçün ortostatik kollaps ola bilər. Bunun üçün içkinin rahat hesablama üsulu var. Məsələn, hipirtaniyası olan xəstələr üçün AD 3000-i bölürsən dərəcə. 3000-i dərəcəyə böləndən sonra əgər hansı içki içirsənsə onun da hesablanır ki, bu əgər 40 dərəcəli dünd içkisə 75 qram içmək olar. Ondan artıq içsə əlbəttə ki zərər çəkir. Qadınlar üçün 2000-dir. Əgər Hı -hı. indi içmək istəyirsə 2000-i bölürsən. 10 dərəcə də çaxırdısa yenə də ona bölürsən. Bu rahatdır amma bir şərtlə ki həftədə 3 gün fasilə verməklə. Yəni də bu günləri olmamalıdır. Belə bir ə, belə içilsə o gipertoniziv dərmanların heç bir ə, yan təsiri olmaz. Əla çox sağ olun. Ə istiqamətimizi 180 dərəcə dəyişdirək və tam qarşı bir sual verəcəm. E, orucluq məsələsi. Hı -hı. Yəni bir çox xəstələrimiz bu orucluqla əlaqədar dərman qəbullarına qarşı biganə e, demeyək, amma istəksiz yanaşırlar. E, buna tövsiyəniz nə olacaq? Bu no, e, biz bizim bu mentalitetimizə də aiddir. E, fikirləşirlər ki, mən oruc saxlayıramsa bədənim yüngülləşir, özümü çox yaxşı hiss edirəm bu barədə mən bir şey deməyəmirəm amma hansısa şəxslər orucdur saxlayarsa dərman atmaqda çətinlik çəkirsə o düz deyil. Əgər dərmanlar nisbətən sıx atılırsa və mümkün deyilsə dərmanı əsasən gündüz atlan dərmanı vaxtında atasan əlbəttə ki onda ə, həkimin deməyin daha üstün tutmaq lazımdır. Və ə, ola bilər ki Mən sağlam adamlarda deyirəm, əgər yaşlı adamdsa, oruc saxlayırsa, bir müddətdən sonra əsasən isti havada quzu müddət istər istəməz beyəndən susuz qalır, burada ə, damarda trombotik problemlər çıxır ortaya və görsən ki, yayın faqt, yayın soyuq, ya, infark, ya, insult, ya Hı -hı. aşağı ətrafların trombozu ilə ə, müəyyən xəstələ ağır vəziyyətdə gəlir düşür. Halbuki özün ardınca rahat sidir amma bunu heç bilmək olmaz. Adətən orucduğun 1-15-20 gün keçəndən sonra belə problemlər çıxır. Yəni birincisi yaşa baxmaq lazımdır. Mən e, 65 yaşdan yuxarı insanların e, imkan dərəcə deyirəm oruc əgər e, çətin yerəcə saxlamasınlar. Cəvallar saxlaya bilər. Bir də xəstə adamların hansı ki, hansıdakı onsuz da qanın qatlaşma riski yuxarıdır. Orda əsasən yay vaxtı susuz qalmaq müəyyən problemlər yaradır və e, o adamlar ki, hansı ki dərmanı vaxt vaxta at ata bilmirsə, onda hardasa fikirləşməlidir. Ya orucluq saxlamaqaldı, ya məcbur olmalı. Yəni ə, başqa sözlə desək, əgər ə, daha ağır ki xəstələrdirsə, yəni daha çox dərman maddəsi qəbul edən, e, hipertaniyanın daha ağır formaları ilə xəstəliyi xəstəli olan və əlavə xəstəliyi olan xəstələrdirsə, onlar e, bəlkə də orucluq tutmamalıdılar, bəlkə də dərman maddələrinə e, riayət etmələr daha düzgün yoludur. Elədir, acıq qalsa daha düzgün desək, əlbəttə ki, dərman müalicəsi ilə məşğul olmalıdırlar və o zaman orucluq tutmaq düzgün deyil çünki onlar sonra müraciət edirlər və çox müraciət edirlər ağır vəziyyətdə və itən qayıdmaz sonra. İstir insultda istir ün faktor Əslində danışığınızda toxunduğumuz bir məqam var idi, onu istəyirəm biraz daha geniş müzakirə edək sizinlə. Ə, yaşlı, ə, belə deyək, 70 yaş, 75 yaş yuxarı olan xəstələrimizdə olan hipertaniyanın müalicəsi ilə, eee, digər xəstələrdə, belə ki, orta yaşlı insanlarda olan xəstə hipertaniyanın müalicəsində fərq varmı? Nəyə diqqət etməli və hansı ə, tədbirlərimiz daha diqqətli olmalıdır bu nöqteyə nazardan? Əlbəttə ki yaşlı insanlarda biz biraz yumşaq yanaşırıq. Çünki orada hardasa arterial təzyiq 140-a qədər və siftə məalicdə 150-yə qədər də göz yumuruq. Tədricən 140-a sala bilərik. Yəni hədəf səviyyəmiz 10 mm artıq olur. Yəni nəinki 65 yaşdan aşağı olan şəxslərdə. Burada nədir? Çox yaşlıdsa həmişə fikir vermək lazımdır ki Xəstə o müalicəni necə keçirir? Hı -hı. Yəni əgər o müalicə edərək biz təcili salaraq xəstədə narahatçılıq əmələ gəlirsə və o narahatçılığın e, ciddiliyinə fikir verilir. Burada e, beyin qidalanma pozuntu, 60 yaşlılarda önə gəlir və xod e, ürək ağrılarının artmağı, qardioqramda dəyişikliklər, demək orda bir pillə təzyiq yuxarı qaldırıb ürgəştirmək lazımdır. Ürgəştirdikdən sonra salınır. Yəni burada titr titre edilir. Yəni e, tədric dərimalan az az yavaş yavaş verilirük. Sıx e, demək xəstə sıx müraciət edir. Tədricən salaraq bir e, nəsə demək bir nəticə qazanmaq olur. Amma ağıl bir xəstə kimi elə tez normaya salmaq üçün orada müəyyən problemlər çıxa bilər ortaya həyəncəsinə oldu hər şey. Yaşlı adamlarda hər şey sədd tədricən olmalıdır. Tamam, təşəkkür edirəm. Biz bu yaşlı insanların adətən ən çox yaşadığımız problemlərdən biri yaşlı insanların maliyyə qəbulu nöqteyi-nəzərdən biraz daha, eee, belə deyək də, sərt olmalarıdır. Yəni içmək istəməməkləridir. Bu isə təbii ki, bizim müalicəmizə müəyyən məhdudiyyətlər gətirir. E, məsələn, gün ərzində tövsiyə etdiyiniz mayenin miqdarı e, yaşlı xəstələrinizdə riayət olunurmu? Sizin fikriniz necədir bu barədə? Arterial hipertenziyanın, e, əgər fəsadı yoxdursa, əsasən ürək çatmamazlığı fəsadı yoxdursa, burada məhdudiyyət yalnız e, duza qoyulur, yəni Orda içməyə məhdudiyyət qoyulmur. Yəni xəstə, öz üzrəsə əsasən yaşlı xəstə, o ürək çatmamazlığı mən yenə də deyirəm, yəni nisbətən ağır ürək çatmamazlığı yoxdursa, o məhdudiyyət qoyulmur və e, o maye içə bilər. Yalnız təcili dərmanı yenə də deyirəm ki, ola bilər ki, bir dərmanla müalicə edə bilərük ki, xəstədə yəni sidik qovuducunu ola bilər. Çox tiqetlə istifadə edirəm hazırda bəli. Tiq növbədə istifadə etməli, sonra lazım olsa istifadə edərək və həmişə xəstənin özünün də xarici görünüşünə baxmaq lazımdır ki, burada çox su itirmə, yəni susuzluq əlamətləri var. Dərinin quruluğuna fikir vermək lazımdır, özünün konstitusiyasına baxmaq lazımdır. Bədənin quruluşuna, yəni yaşlı adam əgər maye çox itirsə, əlbəttə onun bir səbəbi qovucu yox sə də qodsuz məhərcə yazacaq. Amma e, mayeni özü ölə bilər ki, həvəsi olmasa içməyə. Yana da biz məhdudiyyət qoymuruq, amma ki müəyyən bir e, onun xoşuna gələn diş kimi istifadə edə bilər. Belə deyim, bəzi xəstələr, e, xüsusən də yaşlılıq xəstələri ə yanlış olaraq belə bir fikirləri var ki, onlar düşünürlər ki, nə qədər çox maye içsəm, təzyiqim bir o qədər çox yüksələcək. Yəni və bu ə, dəfələrlə onlara bu mexanizmi başa salmağa çalışırıq ki, əslində içdiyiniz maye sizin təzyiqinizi yüksəltmir ə kifayət qədər mayə qəbul eləyə bilərsiniz. Bu ə, ən azı gün ərzində litr yarımından çox, yəni 2 litrə qədər mayə qəbulu mütləqdir. Yəni ürək çatışmazlığı xəstələrini biz kənara qoyuruq, xüsusi bir populyasiyadır. 2 litrə qədər qəbulu mütləq lazımdır. Hətta əgər mümkündürsə bunu 3 litrə qədər çatdırmaq lazımdır. Bəziləri düşünürlər ki, mən bu qədər içəndən sonra təzyiqim çox yüksələcək. Bu məqamda duz bu məsələsə giriş içində, yəni əgər duzlu qida ilə daha çox zəngin olan bir qida ilə qəbul eləyirsə xəstə, o zaman təbii ki, çox maye və duz bərabər təzyiq yüksələcək. Əgər duz qəbuluna daha diqqətlə yanaşsa, ə, təbii ki, maye miqdarında çox da bir fərqi yoxdur, böyrək funksiyaları normaldırsa. Bəli, tamamilə razıyam, Nəlil doktor. Yəni nə deyə bilərəm? Əgər tuz dediyi kimi miqdarda istifadə olunursa, onda e, böyrəkdə maye çoxdursa, böyrək e, hansısa həcm yükləməsini alır mayenin və Hı -hı. daha yaxşı işdir, çünki o mayeni çıxarır, çünki o mayeni daxilə saxlayan duz da o da yoxdur. Yəni normaldır. O olduğu üçün orada mayenin heç bir problemi yoxdur. Xəstəyə mən deyirəm, maye istəsən, ürən istəyən vaxtda çay içə bilərsən. Hər şey çevrə, burada heç bir məhdudiyyət yoxdur biraz daha e, konkret xəstəliklər üzərindən getsək. Yəni mən deyim siz də cavablandırın. Qısaca, e, bilədiyiniz kömək vasitəsi olaraq hansı xəstəliklərdə təzyiqlə əlaqədar hansı qısa qaydalarımız var? Məsələn, şəkər xəstəliyində təzyiqi necənməliyik? E... Yəni şəkər xəstəliyində də bir, bir müddət şəkər xəstəliyi üçün də müəyyən bir qaydalar qoyulmuşdur təzyiq üçün. Amma İndi də e, əgər böyrək zədələnməsi yoxdursa, hamsa ümumi standart gedir. Yəni 65-dən aşağı gedir, 130-dan 120-nin arasında, sistolik 70-80, diastolik. E, amma böyrək zədələnməsi, təəssüflər olsun ki, ağır şəkərli diabetdə orqan zədələnməsən, bir də böyrək zədələnməsidir. Orda bütün eğin purpuzasını yaxşılaşdırmaq üçün müəyyən tədqiqatlar da onu yəni anti target tədqiqatından da göstərilib. Əlbəttə ki, nisbətən yuxarı təzyiq halındasa 135-85, ümumiyyətlə 140-a qədər qəbuldur, yaşından aslı olmayaraq. Yəni burada bir az yanaşma fərqlidir. Serebrovaskulyar xəstəliklə, yəni insult keçirtmiş və ya artı nevroloji patologiyası olan xəstələrdə təzyiqin nə eyni yə? Sərevaspor xəstələrdə əsasən mən nəyə arxı? Çox ə, ə, dəlillər var ki, deyilir ki, təzyiq daha yaxşı olsa, mən əsasən ə, nə deyə bilərəm? Birinci xəstənin o vəziyyətdə necə uyğunlaşmağı var, özün nə dərəcədə rahat hiss edir. Hı. O konfort birinci vacibdir. Əgər xəstə təzyiqi düşüb 110-70ə yaşlıdır deyir Bravo Vasqapro amma özün rahat hiss edirsə bu bədənin özünün reaksiyası normaldursa olar. Qaldı əgər xəstə 140-da özün pis hiss edirsə amma 150-də bəngidalaması yaxşıdırsa, özün rahat hiss edirsə burada həkimlə xəstə bir razılığa gəlir, o 150 təzyiq qalır. O da ola bilər ki, müəyyən vaxtdan sonra kəndə Ərəb bir problemə çıxarsa 140-a, yəni 130-a salmaq olar. Xəstə o vəziyyəti keçə də bilirsə. Mən serebral vaskulyar xəstələrdə əsasən aşağı təzyiqə nə ehtiyat edirəm, çünki gecə necə özünü aparacaq, təzyiq özünü necə aparacaq, onu bilmək olmaz. Nisbətən az da olsa bir az yuxarı təzyiqə üstünlük veririm, nəinki aşağı təzyiqə ki, gecə problemləri ortaya çıxmasın. Burda da bizə kombinativ müalicəsində kömək eləyə bilərmisiniz? Bəli, əlbəttə ki. Gələk e, ürək-qan damar sistemi ilə əlaqədar, məsələn, şuntlanmış xəstələrdə. E, Burda təzyiqə diqqət eləməyimiz bir şey varmı, yoxsa elə normal sıradan? Mən orada belə, əgər xəstədə şuntlama olubsa, yenə də o ümumi standartlara uyğundur. Yəni nə təzyiqin müalicəsində hansı bir hədəf səviyyələri var, onlara da elədir. Yəni də, yəni yaşlı adamlarda Deməli olar ki, bir 10 mm cevəstona məyəyə yuxarı olsun. Əgər e, daha ağır xəstələr qrupundan danışsaq, ürək çatışmazlığı xəstələrində burada diqqətli olacağımız nöqtələr varmı? E, burada da e, elə olur ki, məsələn, xəstədə ürək çatışmazlığı var. Biz təcili salaruq, deməli normal rəqəmə ürəyin yükünü azaldırıq. Hı -hı. E, xəstədə müəyyən rahatlıq olur, amma E, olabilir ki e, diureza aşağı olsun. Mm -hmm. Normal təzyiqdə diureza aşağı olur və hardasa əsasən şəkərli diabet olan xəstələrdə e, hardasa belə izlədilən məsələ varsa nisbətən çağırırıq ki, təzyiqin az da da yuxarı saxlayaq ki, böyrəyin bir quzası yaxşı olsun. Bu da belə individual yanaşmadır ki, onda xəstənin ki, sidigi ifraz etməsindən sonra ürəyin yükü daha azalır. Və bir müddətdən sonra belə normal təcriddə də xəstəyəm demək e, e, sidik firası artır Hı -hı. və qastrozun rahat hiss edir. Amma bir körpü kimi belə bir yol seçmə əsasən o ağır vəziyyətdə, yəni mən o yolu seçirəm. Amma normal təcriddə xəstə yaxşı cavab verir, müalicə yaxşı cavab verir. Belə yaxşı cavab verirsə, normal təcriddə saxlama çox yaxşıdır ürəyin döyüncəsi də təzgidə normal olsa, o ürək tez bərpa olur. Hı, çox sağ olun. Ə biraz daha müasir xəstəliklərdən danışsaq və müasir şəraitimizdən danışsaq, hal-hazırda bilirsiniz, bilirik ki, yəni bu COVID-lə əlaqədar koronavirusun pandemiyası ilə əlaqədar bizim e, müalicəmizdə çox dəyişikliklər e, eləməyə cəhd edədilər. Ən azından bunu deyə bilərik Aynen. və keçən ilin ə e, bilək ortalarında, yay aylarında e, çox e, bütün əhali qruplarını təsir edən, xüsusən də hipertaniyalı xəstələrə təsir edən elmi araşdırmalar və yaxud da belə mülahizələr irəli sürüldü ki, ə, koronavirus xəstələrində və yaxud da onu keçirmiş olan insanlarda ACE inhibitorlarının istifadəsi ə, daha pis nəticələnəcək və yaxud da xəstəliyi daha ağır keçirdəcəklər və daha asanlıqla belə deyək, virusa tutulacaqlar. Bununla əlaqədar olan fikrinizi bildirək ki, yəni nöqtəsini qoyaq məsələn artıq yəni Əlbəttə əvvəl siftdə belə bir qorxu mələ gəlmişdi. Belə bir fikirlərə mələ gəlmişdi. Amma sonra o, o özün yerin tutmadı. Çünki simptomondakı ACE reseptorların vasitəsilə, demək virus ACE reseptorların vasitəsilə daxil olur, yəni o zonadan daxil olur orqanizmi. Amacefin inhibitorları bir, bir dərman kimi burada heç bir rolu yoxdur və ə e, subut olunduğu o xəstələr ki hansı ki açefin kimi bir tərəf qəbul edir və sonra biyoların bir e, xəstələnməsi və yaxud ağır keçirilməsi özünü subut etmədi. Yəni bu məsələ indi tam aydındır ki, e, o xəstələr açefin kimi tondan istifadə edə bilərlə. Əgər dəyəzi yoxdursa heç bir problemsiz. Ümumiyyətlə ürək damarların ürək xəstəlikləri əgər COVID varsa ürəyə aid olan dərmanlar hamsı istifadə olunmalıdır. Çünki ürəyin zədələnmə riski çox yüksəlidir bu xəstəlikdə. Yeganə olaraq ola bilər ki, təzyiq dərmanı nisbətən tə, xəstəliyin müəyyən toksiki təsirinə görə təzyiq dərmanı azallar iki dəfə dozasiya saxlanırlar ki, kəskin hipotenziyə verməsin. Yəni ümumiyyətlə bu COVID xəstəliyisırasında və COVID xəstəliyindən sağaldıqdan sonrakı dövrdə olan xəstələrin təqiblərində qeyri-adi bir təziq reaksiyalarını müşahidə etmişsinizmi? Yəni çünki bununla əlaqədar elmi araşdırma çox azdır əslində, amma fikriniz çox vacibdir. Bizim institutda da o işləməşquldu faktiki olaraq. Mən onu deyə bilərəm ki Qəviddən sonra xəstələrdə nə olur? Təzyiqin qalxma demək riski artır. Yəni həmin dərmanlara atan xəstə qeyri-görünük təzyiq faktiki olaraq idarə olunması zəyifdir. Həmin dərmana qarşı toleranslıq əmələ gəlib. Ona görə idarə olunmur və ürək döyüntüyə meyllik artırır. Bir müddət. Düzdür. Bunu idarə etmək olur. Malca dəyişmək olur. Yəni bir müddətdən sonra bu bərp olur. Mən kafitan sonrakı ümumi hansısa simptomları deyirəm. Mən yalnız ürək simptomatikasına görə ki, təzgənin oynaması, daha belə yüksəyə qalxmaqla oynaması və ürək vurğulan sayının artmasını mən müşahidə etmişəm. E, yəni ümumiyyətlə desək, e, mən e, bilək elmi araşdırmalardan və yoxda praktikamızdan nəyi hiss eləmişəm. E, COVID xəstəliyinin gedişatısı sırasında ilk günlərdə əslində ə, hər şey stabil gedir, amma müəyyən müddətdən sonra təzyiq düşməyə başlayır. Xəstəliyin gedişatından ilk həftə ərzində təzyiq düşməyə başlayır və artıq həftə, ə, ikinci həftəyə gəldikdə isə COVID xəstəliyinin sağalma mərhələsindən gəldikdən sonra təzyiq yavaş-yavaş yüksəlməyə başlayır və sağalma mərhələsində artıq pik əlməyə başlayır və xəstələr bizə müraciət edəndə hər zaman ciddi şəkildə kontrolsüz baxmayaraq ki, dərmanlarını içir, ciddi şəkildə kontrolsüz təcili reaksiyası ilə gəlirlər və biz dəfələrlə onlara başa salmağa çalışırıq ki, bu keçirdiyiniz xəstəliklə əlaqədardır və yəni müəyyən müddət ərzində müalicədə olan dəyişikliklər etdikdən sonra kontrol altına alınacaqdır. Əslində bunu da vurğulamaq lazımdır ki, COVID xəstəliyinin ürək-qan damar sistemi ilə əlaqədar, xüsusən də ürəklə əlaqədar bəzi dəyişikliklər yaratma şeyi var, səbəbi var və miyokardit və ya xodda təzyiqlə əlaqədar reaksiyalar verirlər və Avropa Kardiyoloqiya Cəmiyyətinin və eyni zamanda Azərbaycan Kardiyoloqiya Cəmiyyətinin də bununla əlaqədar fikirləri bundan ibarətdir ki, COVID xəstəliyini orta və ya xodda ağır dərəcədə keçirmiş xəstələrin hamısı stabil şərtlərdə, yəni ambulator şərtlərdə kardioloq müayinəsinin keçməlidir. Bununla bağlı fikrinizi bir alağ. Çox gözəl fikirdir. Çünki istər-istəməz qanın qatılaşma qatılaşması müşahidə olunur və D-dimer artır. Hı -hı. Və D-dimer uzun müddət aşağı düşməyin üçün müəyyən vaxt lazımdır. Hı -hı. Yəni yuxarı olur. O göstərir ki, düzdür, bu tərəfdən E, hərvəsə trombun əriməsini, e, retraksiyasını göstərir, amma yenə də o trombun olmağını da göstərir. Burada e, kardioloq muayenə və e, antiqauqulyasiya, sülantsiagreqatsiya saxlanılmalıdır və e, çox halimlər bu barədə aspirin də xəstəni verir ki, Hı -hı. yəni ki, klopidogrelə e, bu olmalıdır, amma bizim özümüzdə məsələn, e, biz şok xəstə qəbul edərkən infarktın xəstə qəbul etmişik. Gəlir adi infarktlan, amma infarktın gedişatı çox çətin olur. Hı -hı. Yəni biz onu idarə edə bilmirik. Xəstə tədricən ağarlaşır və müalicəyə cavab vermir. COVID-in cavabı gəlir, çıxır ki, ya, bu COVID-lə infarktdır. Və COVID-lə infarktla biz çox rastlaşdıq. Həddindən artıq çox və lital lital nəticələr çox olur. Yəni biz xəstəni köçürdürdük sonra əlaqəni saxlayırdı. Amma infakla gələn əsasən yaşlı adamlar vəziyyətdən çıxmırdı. Aşağı qalsa, e, yəni COVID özü faktiki olaraq e, damarlarda e, atestatik zədələndi, zədələməli heç onun əhəmiyyəti yoxdur. E, tromboz yaradır. Necə biz DVT sindrom deyən kimi belə bir şey var. Tromboz yaradır və bu tromboz bəzi xüsusiyyəti ağrıcı olur. yani başka sözle olur. desek. Stetleme tabi olmayan, açığa kalsa e, problemler yaranılır. Ve muayetle muhalifçe çok çetin tabi olur. O ki kaldı, e, dediniz. Böyle, miyakarcitler de olur. Burada miyakarcitin muhalifçesi, hele Covid'in muhalifçesi. Yani Covid'in muhalifçesi yakışık etti, miyakarcit sağlar. İnfaktan fərqli olarak burada e, Covid sənətkarı və güclü kardioloq olmalıdır. Hə, yəni COVID-in özü belə bir risk faktoru olaraq qəbul eləməliyik ki, COVID özü bir risk faktorudur xəstələr üçün və təzyiq xəstələri, hansı ki, daimi olaraq dərman maddələrini içirlər, xüsusən də bu zamanlarda çox daha ehtiyatlı olmalıdırlar və öz xəstəlikləri ilə daha yaxından məşğul olmalıdırlar ki, kontrolsuz hadisələr baş verməsin. Ə bir sualım daha olacaq sizə. Bu ACE inhibitorlarının qəbulu zamanı bəzi hallarda olar ki, bu xəstələr bir neçə dərman içir. Bir neçə qrup dərman içir. Yəni yandaşqan xəstəliklər ilə əlaqədar dərmanlar içir və burada dərmanların qarşılıqlı reaksiyaları və yaxud qaşıq təsirləri mövzusu var. Çox böyük mövzudur. Bununla əlaqədar qısaca danışsaq. Bəli, əlbəttə ki, bir müddət nəsə həvəssəmə həvəssəmə gəlmişdi ki, ə angetazı reseptorlarının blokatorları ilə ACE inhibitorların bir yerdə verək, yəni qipritaniyanın patogenik olaraq hər yerdən bloka edilək. Onsuz da qipritaniya həmişə bir yol tapır özü üçün, ortaya çıxmaq üçün. Amma gördülər ki, bunun müəyyən fəsadatları çoxdur. Düzdür, biz bütün xəstələrin ə, tam vəziyyətini deyə bilmərik, amma biz bilirük ki, böyrəyin fəaliyyəti nisbətən E, ola bilər ki, zəif olsun. Burada o ortaya çıxacaq. Böylə çatmamazlığı artacaq. Bunun üçün ACE fin inhibitorlarından angiotensin reseptor blokerlərinin bir yerdə işlənməyi, yəni ə, ə, demək ki, müəyyən tədqiqatlarda və ə, fikrimdən çıxdı, telmisartanla bir yerdə Hı -hı. Ə, tədqiqat keçirib, mənim bilənim ramipril idi, antarget tədqiqatında Hı -hı. və o göstərdi ki pis nəticələr verir. Bunlar bir yerdə əlbəttə ki istifadə olunmur. Əlbəttə ki, əgər biz yenə də hange tezə reseptorlarını blokataq istəsək, tezə çıxan bir yupero dərmanı, Hı -hı. bütün dünyada bir inqilab edən yupero dərmanı tərkibində valsartan var. Və əlbəttə ki biz də onun varsatanla bir yerdə ə, biz bir fasilə vermək atşəfinib edilə atılmasın. 36 saat fasilədən sonra istifadə olunur. E, çox populyar bir dərman da e, var, Aliskiren Al də dərman var. Amma ondakı e, ACE inhibitorla bir yerdə istifadəsi ilə sual işarəsi altındadır. Yəni çox da yerin tapa bilmədi. E, hə, təksiki bir təsiri çıxdı ortaya. O da yerin tapa bilmədi. Yəni bu cür götürəndə e, belə bir dərmanlar var ki, onların bir yerdə istifadə etməsi evet. düzgündür. O ki qaldı ehtiyatla olanda əlbəttə o həkimin işidir. Yəni həkim müalicə edəcək, bilir ki bu dərmanı, bu dərmanı biz ehtiyatla istifadə edərik. Əgər xəstədə hansısa kamarbid vəziyyəti varsa, həkim hardasa yubildir bir iş görməlidir. Analizlərlə hamsını elə dozanı verməliydi ki Yəni bu dediyiniz o məsələ, ə, xəstə ilə həkim nə dərəcədə yaxın olmalıdır? Yəni bu təqiblərdən gedir söhbət. Yəni biz əgər hipertaniyayla gələn bir xəstəyə müalicə başlayırıqsa, onun kontrollerinin nə qədər ə, uzaqda saxlamalıyıq və yoxsa nə qədər yaxında olmalıdır və hansı qan biokimiyəvi analizlərlə biz onu kontrol eləməliyik? Çünki burada ə, yan təsirlər nöqteyi və effekt nöqteyi nəzərdən biz bunu necəsa kontrol altında saxlamalıyıq. Yəni, bəzi xəstələr deyirlər ki, məsələn, yaz mənə dərmanımı, mən gedim və bir daha heç vaxt gəlmirlər. Yəni <laughs> ki, bir reseptlə mən özümü müalicə edəcəm. Burdan iniyə. Burada, Burada e, mənəralda öz praktikamı deyə bilərəm ki, e, xəstə ilk növbədə e, başa salıram ki, bu dərmanı sən atacaksan və müəyyən bir müsbət təsir olacaq, amma ola bilər hansısa yan təsiri çıxsın ortaya və mən onu görə bilmərəm. Eğer imkan varsa sen şehirde yaşıyorsan, pakete yaşıyorsan gene falan vakti gelesen biz o tesiri de ki işimiz yanımçılık kalmasın. Ama indi şükür rayonlarda da e, merkezler açılıp, diagnostik merkezler açılıp, kastire diyelim ki WhatsApp var, WhatsApp yorup hamızı bilmem ne desen, bana WhatsApp'a gönder ki bir hafta sonra sən qanonda kreatinin nə dərəcədə qalxıb uh -huh. qalxmayıb yaxud inərinə vəziyyətdedir. Müəyyən bu kontrolsuz qoymaq üçün belə bir mən bu üsuldan istifadə edirəm ki, onlayn xəstə kontrolda bu analizəni saxlayıram. Əslində çox əla fikirdi və yəni dünyada da buna doğru bir istiqaməti var. Yəni pandemiya şəraitində xəstələr kontrolsuz qalmasınlar deyə ə, artıq yəni telefonlardan, smartfondan istifadə edib nəzarətdə saxlayaq müəyyən müddət ərzində. Çox xoş oldu mənim, çox çox maraqlı idi əslində sizinlə danışmaq, yəni vaxtın necə keçdiyini hiss eləmədik və əslində sizinlə əlaqədar münasibətimiz o qədər şirin alındı ki, mənim suallarım var da, amma təəssüf ki, vaxtımız bizi məhdudlaşdırır. <laughs> mən də hazır idi. Eee, <laughs> çox sağ olun, bir daha sizə təşəkkürümü bildirirəm. Ə, bizim isə ə, son deyəcəyimiz nöqtələr var. Bəzi şeyləri mən ə, ümumiləşdirmək istəyirəm. Əslində hipertaniyaya xəstəlik qorxulu bir xəstəlik deyil. Əgər biz ə, düzgün yanaşsaq, xəstələrlə əlaqədar ünsiyyətə, təhsilə və təqiblərə düzgün ə, yanaşsaq, biz ə, heç bir vaxt ə, uduzmayacağıq və ə, xalqımız da əslində intellektual nöqteynəzərdən yüksək bir xalqdır və əgər biz onları düzgün başa salsaq, ümid edirik ki, biz təcric xəstəliyini nəzarət altına ala biləcəyik. Bunun üçün elimizdə kifayət qədər vasitələr var və komyunativ dərman müalicəsi ə, bu nöqteyə nəzərdən ən son nailiyyətlərdən biridir ki, asanlıqla biz təcric kontrol altına alırıq. Eee, bununla da biz verilişimimizi bu gün eee bitirməyi planlaşdırırıq. Əslində söhbətimiz çox maraqlı idi, davam etdirərdik, amma zaman məhdudiyyətimiz var. Bizim birsonrakı görüşlərimizdə nəzərinizə çatdırım ki, hər həftənin 4-cü günü biz ə əgizlə kardiologiya saatına davam elətdirəcəyik və kardiologiyanın müxtəlif mövzularda bizi maraqlandıran sualları qonaqlarımızla müzakirə edəcəyik. Siz də əgər bizi izləmək istəyirsinizsə və yaxda suallarınız varsa, medical media platforması üzərindən və Aegis şirkəti üzərindən olan sosial şəbəkələrdə suallarınızı bizə göndərə bilərsiniz. Biz ən maraqlı sualları burada səsləndirəcəyik və müzakirə edəcəyik və ümidvaram ki, bu vərişlər vasitəsilə də kardiologiya adına və ümumiyyətlə bizim tibbimiz adına xırda və yaxud da böyük addımlardan irəli gedib xalqımızın səhhətini daha da yaxşılaşdıracaq. Egisin sponsorluğu ilə Egis ilə kardiologiya saatına baxdınız.